adı bəzən insanlarımız bilməyə bilər. Bu nə deməkdir? Uşaqlıq yolunda yırtıq deməkdir. Yəni xəstələrimiz ayaq yoluna gedəndə natamam boşalma, defekasiyanın natamam olmasıdan şikayət edirlər. Məsələn, böyük bayıra gedir və deyir ki, elə bir təkrar getməksem tam boşala bilmirəm. Bu nədən elə gəlir? Təbii ki, bu tək riftdə sildən olmya bilər. Düz bağırsağın babasili çatı, polip ilə əngəl yarada bilər orada amma biz müayinə etdiyimiz zaman təbii ki bizim avantajımız da ondadır ki, qadın cərrah olduğumuza görə biz eyni zamanda ginekoloq müayinədə aparırıq, çünki bu vaginal yoldan baxılan bir müayinədir və bu müayinə zamanı biz görürük ki, orada bir herniasiya var, yəni yırtıq var. Və ayaq yoluna gedərkən necis düz bağırsaqdan gələndə həmin o yiltıya dolur. Və xəstələr məsəl ayaq yoluna gedib deyir ki, ya əlimlə kömək eləmək istəyirəm ki, necisin çıxsın və ya uyanlardan kömək eləmək istəyirəm. Ən çox xanımlarda olur. Nədən xanımlarda olur? Çünki xanımlarımız təbii doğuma getdiyinə görə vajinal yolla uşaqlıq yolunun bağırsağın divarında bir qəfşəmə olur, yəni boşalma olur. Və bu boşalma nəticəsində necis də sərt olduğuna görə və ən çox da qəbiz xəstələrdə və yaxta da necis daş ışması olan xəstələrdə olur bu şikayətlər. Xəstələr çalışırlar ki, əməliyyat eləməsinlər və konservativ müalicərlə səralar. Amma bunu heç də tövsiyə etmirəm. Çünki bu xəstəliyin ancaq bir yolu var. Burada arxa tarprofiya əməliyyatı icra olunur. Yəni rektoseliqrija yerinə oturulmalıdır və arxa divar bərpa, uşaqlıq yolunun arxa divarı bərpa olunmalıdır. Və bizim avantajımız həqiqətən nədir? Əgər psiyentdə, məsələn, qadın doğumcuya gedə bilər xəstə, xəstə qadın doğumcuya getdik zaman sırf onun rektoseli problemlərindən qaldıracaq. Yəni arxa karporafiya əməliyyatı eləyəc. Yəni bunun başqa bir yaradı, vagina plastikası da ola bilər. Amma hemoroidu, babasıli və çatı qalacaq. Bizim avantajımız ondadır ki, biz bir anesteziyə ilə, əgər silik hissəsinin sallanması varsa və ya da qrija rektoseli problemi varsa və ya da babasıli anal çat problemi varsa, bir anesteziyə ilə bütün bu komplekslərdən sizi azad edə bilərik. Ona görə də əgər sizdə də belə bir problem varsa, buyuruq bizə müraciət edə bilərsiniz. i